Hazırda biz gelmişik. Geldim. Xocavənddə Azıq mağarasına gelmişik. Güzel diyarımız olan, Qarabağımızın güzel dirbəl güşəsi olan yer. Azıq mağarası. Görməyənlər görsünlər inşallah. Birazdan paylaşacağım Facebook, Instagram'da. Tüm dostlarımız izleyer. Hoş geldiniz siz de. Hazır. Benim hoş geldiniz siz de. Her bir güzel. Biraz əziyyətli de oranın bəri çıxmaq. Həqi, həqi əziyyətli. İstəyirəm hazır burada bir ağız oxuyam. Bax, bax. Oxuyum da. Vətən bağım anan vardır. Yox üstündən xar büldür. Ömür sürməli dəvəldir. Ömür sürməli dəvəldir. Səsin gəlsin bar bülbül, bar bülbül, bar bülbül, bar bülbül. Arif olanın sevgili canan vətəldir. Həm namusay balam, həm də vicdanı qurban vətəldir. Ben sen vətən uğrunda buna fəxr edərəm mən. Könlüm ne zaman istəsə ay hacı qurban vətəndir. Qurban vətəndir. Vətənimiz var olsun, yerimiz var olsun. Allah dostlarım, kardeşlerim hamısı olsun. Can sağlığı uzun. Sağ ol müəllim, çok sağ ol.